Deməli, sual verilir ki, əgər bayram namazı cümə gününə təsadüf edərsə, bayram namazı qılındıqdan sonra yenidən, yəni cümə namazı qılmaq üçün məscidə gəlmək lazımdırmı? Cavab odur ki, bəli, əgər bu hal baş veribsə, yəni bayram namazı cümə gününə təsadüf edərsə, əgər bir insan bayram namazını məsciddə qılıbsa, cümə namazını məsciddə qılmamasına, yəni icazə var, bu icazəlidir. Yəni cümə namazı hökmündən düşür, yəni vacibliyindən, vacib hökmündən düşür. Amma təbii ki, məscidlərdə cümə namazı qılınır və namaza gələnlər məsciddə imamla birgə namazı qılırlar. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm də belə hal baş verdikdə bayramı da, cüməni də məsciddə qıldırıb, cəmaatla birgə qılıb. Amma bayram namazı cümə ilə üst-üstə düşdükdə cüməni tərk etməyin icazəli olması o mənada deyil ki, heç kim namaza gəlməsin. Yəni, xeyr, yəni belə bir yəni cümə yenə də məsciddə qılınır, imamla birgə qılınır və cüməyə gəlməyənlər isə evdə tək halda və ya cəmaat halında zöhr namazını qılmalıdırlar. Təbii ki, əgər bayram namazını yəni insan məsciddə qılıbsa, cəmaatla birgə qılıbsa, yəni bu hökmdən cümənin vacibliyinin hökmdən düşməsi o şəxsə aiddir. Amma bir insan bayram namazını qılmayıbsa, məsciddə cəmaatla birgə qılmayıbsa, gecikib, yatıb və s. bu hökm, yəni cümənin vacibliyinin düşməsi və yaxud cüməni tərk etməyin icazəli olması o şəxsə aid deyildir. Həmçinin o kəs ki, bayram namazını məsciddə cəmaatla qılıbsa, cüməni qılmamasının icazəli olması ilə yanaşı, onun cüməni cəmaatla qılmağı, cəmaata gəlməsi isə daha əfzəl və daha kamildir. Yəni, həmin insan üçün daha kamildir və daha əfzəldir bunu etməyi. Baxmayaraq ki, onun cüməyə gəlməməyi yəni, icazəlidir, amma gəlməyi daha yaxşıdır. Və bu barədə dəlillər də var ki, yəni, ümumiyyətlə, soruşulsa ki, bu barədə dəlillər varmı? Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm belə edibmi və yaxud da buna icazə veribmi ki, cümə gününə bayram namazı düşdükdə, təsadüf etdikdə, yəni vacibliyin hökmündən düşməsi və yaxud da cümə namazına gəlməməyin icazəli olması barədə dəlillər varmı? Deyir ki, bəli, bu barədə Zeyd ibn Arqamın hədisi var, həmsinin Əbu Hüreyradan gələn hədisi var, həmsinin İbn Ömərin hədisi var və ki, bunlar yəni hakimdə həmsinin İbn Macə və həmsinin Əbu Davudda və başqa hədis kitablarında gəlib və bu barədə hədislər az deyil. Və təbii ki, Peyğəmbər s.ə.v yəni özü icazə verərək bayram namazını qılanlara demişdir ki, mən şəə ən yarcə ilə əhlihi fəl yarcə. Yəni, kim istəyirsə öz ailəsinin yanına qayıtsın, qoy qayıtsın. Yəni, onlara işarə etmişdir ki, artıq bayram namazını qıldınız və cümə namazını qılmamaq icazəlidir. Və həmçinin kim də qalıb cümə namazını qılmaq istəyirsə, onlara da bu hədislərdə gəlib ki, yəni demişdir ki, mən şəə ən yusalli fəl yusalli. Kim də cümə namazını qılmaq istəyirsə, qoy qılsın. Özü haqqında isə deyib ki, və innə mücməun. Yəni, biz cəm edəcəyik. Yəni, özü haqqında isə deyib ki, biz cəm edəcəyik. Yəni, bu namazı da qılacaq, bayramı da qıldıq, cüməni də cəmaatla birlikdə qılacaq. Amma o kəslər ki, deyirlər ki, cümə günü bayram namazı da üst-üstə düşdükdə, cümə də, zöhr namazı da hökmdən düşür, bu rəy doğru deyil. Çünki bu namazların vacibliyi, yəni, çünki zöhr namazının vacibliyi, yəni, fərzliyi barədə ayəyə ziddir. Ümumiyyətlə, fərz namazlarının vacibliyi barədə ayəyə ziddir. Çünki Allah təala buyurur ki, İnna s-salatə kənət aləl mümininə kitabən məvqutə. Həmsinin bu halda, yəni zöhrdə qılınmır demək, ümumiyyətlə, zöhr namazı qılınmır demək, bir namazı hökmündən salmaqdır ki, alimlər
bu rəyi tərk etmişlər və bu rəyin haqdan uzaq olduğunu bəyan etmişlər. Həmçinin ləcnə alimləri də bu rəyin doğru olmadığı barədə danışıblar və bunu deyənlərin bu barədə dəlillərin doğru çatmadığı qənaətində olduqlarını deyiblər. Daha düzünü Allah bilir. Və sallallahu alə nəbiyinə Muhammed və alə alihi və sahbihi əcməin.